İndi bir sual verirəm sizə. Bu dairənin sədrinin. Salam əleyküm. Namizəd Abbasov Kira. Çingiz müəllim dairənin sədri. Liderdənsiniz qardaş. Bəli. Çək, niyə dayandırdın? Çək. Bilməzək nə təcəyisin? Dairə qutu buraxmır. Etiraz bildirir dairə. Çingiz müəllim tələsiz gedəcək. Yox, etiraz bildirir. Qanunda uşaqlara dərs keçirsiniz. Dərs keçmir. Kökündən etirazım var. Çək də qaba, niyə çəkmirsən qadan axı? Çək də, çək, onsuz bir dəmiz. Başqa şey. Qanun da hassası çıxmaq. Videoları saxtakar. Bu Çingiz müəllim 15 yıldır dairənin saxtakarlaşmaq başındadır. Axtı yox, get daxil işlər nazirini çağır. Siz niyə saxtalaşdırırsınız seçkini? Bir dənə tutmuşsan indi. Bütün məntəqələrdə, bütün məntəqələrdə kontroldir. Onda, ay, o necə görəcək ki, orada saxtakarlıq var? O xanım nə gör? Harda olub, burada olub, ay olmuşlar. Tüm məntəqə, 1 nömrə, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, ta 29-a qədər. Hamısında saxtakarlıq var. Hamısında karusel var. Hamısında jek işçiləri qapının ağzında yatır. Hamısında tip işçiləri qapının ağzında yatır. Mən Ayət Həsənova salıb sizi ortalığa, işləyir sizi ora bura. Saxtalaşdırırsınız dövlət üstünə qoyur. Bir dəqiqə xahiş edin dayan. Siz səhərdən buradasınız. Mən bir dəqiqə. Şahidim, bir dəqiqə. Bir dəqiqə, mən sizi burada görməmişəm. Görməmişsiniz, gördüm. Mən sizi səhərdən. Mən burada karusel görmüşəm. Karuseli burada eləmirlər, ifşa çöldə ifşa eləyirlər. Çəkmişəm, bir bayaqdan çöldə çəkilir. Bir dəqiqə dayanın. Siz burada o ordu basmalıq eləməyin. Siz onunla söhbət edin. Yox, siz mənə. O səhbaşa sağa dəsədir. Adın nədir sən? Mən sizi başa sağa dəsədir. Adın nədir? Karuseliniz ifşə eləyir. Saxtakarın yekəsi sizsiniz. Ömrü boyu saxtakarınla məşğul olubsunuz. Mövqe tutmuyor. Mahvol məntəqə katibi mövqe tutun. Katibsən, baxın, mən boğazımdan artlaşdırır. Bəli. Boğazımdan mən burada artlaşdırır. Pagonunu cırdın. Sən yekəksən. 70 yaşın var, ayıb. Yaxşı eləyirəm.
Bu dövlet benim be. Sen de. Sen sakatçısın. Sakatçısın. Ama dur sen sakatçısın. Dövletim ben bu. Sen tam sen. Bana bu uçağı edin. Ay ay ay. Turan Bey'im. Hayır. Mən xahiş edirəm sizdən. Sədr qaçdı da. Mənim. Gəl yaxından belə tapın. Nə istəyirsiniz deyin. Ancaq ki gəlin sakit. Biz sizə nə deyirik? Mən sizə. Baxın. Mən demədim ki mən bəli. Mən özünüz deyirsiniz. Bəli. O kişi adı nədir? Kimdir? O ruhi xəstədir. Əsəbləri. Xahiş edirəm burada təhqir eləməyin. Artıq dərəcədə. Ruhi xəstə təhqirdir? Yox. O diaqnozdur. Xanım bax üzr istəyirəm. Bax onu mən qoymuram sizə. Baxın. Xahiş edirəm, məntəqədə bu məsələni iddiamış ya. Əsəbləri yerində olmayan adamın məntəqədə nə işi var? Döyər cəmatı, çıxardar, partladar buranı. Siz bir bunun gibi psixoloji vəziyyət. Ay xanım, bizdə... Ay qardaş... Tamam mənim, xahiş edirəm. Mən kimin üzr istəyirəm? Mən kimin üstünə üzüm elədim? Ay xanım, gəlin bir dənə yox. Mən kimin üstünə üzüm elədim? Kimə qarşı tərbiyyəsizliyə elədim? Siz qor... A, elə olur da, altdan altdan, bəs belə olur da, bəs elə olur da, altdan altdan, o sonra gələndə sizə mən, sizə tövsiyəm odur ki, biraz ehtiyatlı olun, o kişinin ruhi problemləri var. Valla, Hacbalı Abutalıbovun Sankt-Peterburqda qeydiyyatı var, bilirdik, Hacbalı Abutalıbov, bilirdik, yox, bilirdik. Görsün neçə verilik elədi. İndi biz bir balaca məntəqədə balaca bir kişi. Yəni... Yox, dövlət yerində özün danışığa aparmalıdır. Siz bizim ağabeyi çəksiniz, problem deyil. Olsa Məlahət İbrahim qızı da olsa, nə sizə nə bu millət heç nə eləyən deyil. Keçən il buradan qaçdım. Üzr istəyirəm. Xanım, xanım, üzr istəyirəm. Keçən il buradan bayaq. Çingiz müəllim var idi, dairə sədri buradan qaçdı. O 5 ildə burada tamaşaçılar rəy yazırdı. Ya bu keçmiş cəhbəsi olub da. Durardı da niyə bu balaca psixi xəstə kişini qabağa verir? Durardı da sizdən də çox maaş alır. Sizdən də sabah Məlahət Həsənov aparıb onun tayini verəcək. Rəf görənlər yazırda Telman Siyabovdur, keçmiş cəhbəçi. Hə, bu deyə bax. Cəhbəçi də Azərbaycan. Yox, cəhbəçi olsun, yaxçı da da Azərbaycan. Yox, hamı yazır ki, tanınan adamdır. Mənim deməyim odur, baxın, saxtakarlıqdır, bütün nəsin başına yara saxtakarlıqdır. Mən demirəm, heç sizi... Bəli, bəli. Yox, özə bu səsdən, bu qədər insan işindən... Ayrılığı utanır. Kişilərin davasını alır. Saxtakarlığı necə müşahidə edir? Bir dənə oradan vəsqəri göstər. Dur oradan vəsqəri göstər. Görürsünüz o vəsqəsini. Və necə bilirsiniz ki, o burada qeydiyyatda deyəlim? Nəyi müşahidə edirsiniz? Nəyi müşahidə edirsiniz? Şəkil görsəniz? Yox, qeydiyyatla deyil. Şəkillə nəsə vermirlər ki. Ay xanım, o eləyir, o. Sizin onu deyişiniz. Əgər o eləyirsə, qatıda dur. Yox, heç şəkil yox. Bax, burada hara qeydiyyatı yazılır? Harada qeydiyyatı? Seçməyə yaxınlaşıb baxır, şəxsiyyət nəsində. Ay xanım, haranın qeydiyyatı yazılır? Seçməyə yaxınlaşıb baxır, şəxsiyyət nəsində. Sizin neçəniz şəxsiyyət vəzikəsində baxmışsınız? Yəni, kəmin arda. Baxmışsınız. Bura bax. Ay xanım, xahiş edir, mən də xahiş edirəm. Yaşayın, sakitləşəyin. Baxın. Mən xahiş edirəm, müşahidə aparanları, düz deyir xanım, adınız nə oldu xanım? Zinət müəllimə. Zinət müəllimə. Artıq dərəcədə paylaşır, hamı öz sözünü desin, ancaq sakit. Hə, ha, ölənlər bizə rəhmət. Ona görə o kiçik problemləri olanları da biz onu aqlaşdıracaq da, məzarın müəllimini də qabağına qoyacaq. O seski keçirənlərin də bizim Allahdan başqa heç kimdən qorxumuz yox. Bax, qorxumuz olsa Çingiz müəllim kimi belə qaçardı, o psix xəstə kimi də belə qaçardı. Görürsünüz burada, Allahdan başqa Allahın izindən heç kimdən qorxumuz yoxdur. Bizim də davamız deputat olacaq. Məlahət İbrahim bizi 20 il deputatdır, nə olur? Yəni, sözümüz odur ki, bu milləti bir günə qoymayın. İmkan verin, xalq öz iradəsini bildirsin. Nə tərdir? Hello.